Salam Münəvvər müəllimə. Sağ olun, xoş gəlmisiniz. Deyəsən Qazaxdan böyük bir nümayəndə heyəti gəlib, elədir? Uşaqlar işləri ilə gəliblər. Bəli, bu gün Qazaxdan 22 may 2018-ci il tarixdə Xətai Sənət Mərkəzində Qazaxda keçirilən Qazağın mənim layihəsinin davamı olaraq Xətai Sənət Mərkəzində davam etdirilən Azərbaycanın mənim layihəsində 20-yə yaxın heyətlə birlikdə bu sərgidə iştirak etməyə biz də qoşulmuşuq. Deməli, uşaqlar öz işləri ilə gəlir. Bəli, uşaqlar öz işləri ilə gəlir. Burada sırf azərbaycançılığımızı, dövlətçiliyimizi, yəni Azərbaycan dövlətinin dünyada tanınan, dediyiniz kimi Mehriban xanımın təşəbbüsü ilə qeyri-maddi mədəni irsə daxil olan butamız, digər atributlarımız uşaqların şəkilləri, hər rəsimlərində öz əksini tapır. Çox gözəl. Uşaqların arasında istedadları yəqin ki var. Bəli. Hansıları ilə tanış eləyə bilərsiniz? Uşaqlar, məsələn, Əlizadə Coşqunla tanış edə bilərik. 2017-ci ildə Yunanistana göndərilən işlər arasında diplom verilmişdi o uşaq. Yaxşı, neçənci sinifdə oxuyur? 7-ci sinifdə. Qazax rayon Daşdalalı kənd 2 saylı orta məktəbin 7-ci sinif uşaq. Yunanistandan diplomla gələn yəqin ki, istedadlıdır. Bəli, Yunan işlər göndərilmişdi, amma diplom oradan yoxdur. Bəli, bəli. Yaxın planlar var. Yaxınlıqda görəcək işlərimiz çoxdur. Bildiyimiz kimi Cümhuriyyətin 100 illiyi ilə bağlı tədbirlər keçirilməsinə start verilir. Bu silsilə tədbirlərin davamı olaraq biz də həm Qazax Dövlət Rəsm Qalereyasında, həm də rayon səviyyəsində keçirilən tədbirdə Cümhuriyyəti əks etdirən tablolardan istifadə edərək rəsm sərgisi keçirmək təşkil edirik. Həm də bir növ əhalinin maarifləndirməsi ilə bərabər onların istedadı, dünya görüşünün, maddi təfəkkürlərinin formalaşmasında əsaslı təsir göstərən amillərdəndir. Münəvvər xanım, Qazaxda tez-tez sərgilər təşkil edə bilirsiniz? Bəli, Qazaxda çox demək olar ki, respublika səviyyəli sərgilər təşkil olunur. Məsələn, 2017-ci il dekabrın 15-də biz sülh istəyirik mövzusunda respublika səviyyəli sərgimiz keçirilmişdir. Orada da seçilən işlər, fərqlənən işlər yenə Xətai Sənət Mərkəzində sərgiləndikdən sonra bir uşağımız işi yenə Türkiyədə sərgiləndi. Yaxşı. Yayda yəqin ki, tətillə əlaqədar sakitçilik olacaq. Ya cəlb eləyə bilirsiniz uşaqları tətildə? Yox. Bizə elə bir layihə rəhbərimiz, həm də rayon icra hakimiyyətinin başçısı çox böyük dəstəyi var. Məsələn, 2017-ci ilin yayında, iyul ayının 3-də biz Qazaxda foto sərgi təşkil edərdik. Bakıdan gələn rəssam heyəti Qazaxda foto sərgi keçirməsi nəzərdə. Sonra Silahlı Qüvvələr gününə bağlı sərgilər olur. Məktəblərin asudə vaxtını yay tətilinə bağlı olaraq açıq həvədə etüdə aparılır. Yəni sərgilərimiz olur. Çox gözəl. Münəvvər xanım, bizim jurnal tanış olan jurnal adlanır. Özünüz haqqında bir bağlıcı məlumat versəniz, çox gözəl olar. Mən Əlova Münəvvər Abbas qızı 1968-ci ildə Qazax rayonunda anadan olmuşam. Mirza Qəliyevadın o vaxt ki, Azərbaycan Dövlət İncəsənət Universiteti bitirmişəm. 92-ci ildən Qazax Dövlət Rəsm Qalereyasında çalışıram, müxtəlif vəzifələrdə işləmişəm. Nəhayət 2006-cı ildən Qazax Dövlət Rəsm Qalereyasının rəhbərliyəm. Ailəliyəm, iki evladım var. Oğlum Dövlət Universitetinin Tarix Fakültəsinin 3-cü kursundadır, qızım 6-cı sinifdədir. Uşaqların incəsənətə marağı var, yoxsa ki, öz yolları ilə gedirlər? Oğlum başqa bir səmi seçibdir, humanitar fənlərə daha böyük marağı var. Elə bil ki, muzikulturalizm ili elan edildi, Sumqayıt Dövlət Universitetində o keçirilər müsabiqədə birinci yer tutdu. Yaxşı. Yəni, dövlət tərəfində qiymətləndirildi, 300 manat, bu məbləğində də ona hədiyə verildi. Amma qızım elə bil ki, rəsmə daha çox verildi. Rəsmə, çox gözəl. Gördüyünüz, bax, bu iş onun işidir. Bu bayağıdan düyündür, hə? Hər ilklərin başlanıcı Qazaxda olduğu kimi, bu da ilk balerina qadın Leylə Vəkilova, yəni onun da əsli Qazaxlıdır. Uşaq haradadır, bir tanış edin o məyilə. Müşkən budur, kim qızınız? İbrahim olan Müşkən Asif qızı. Yaxşı. Bəli, rəsmə böyük marağı var. Yəni, onun da əvvəlcədən fikir söyləmək düzgün deyil, onu gələcək göstərir. Amma rəsm işlərinə daha böyük marağı var. Xüsusən də dövlətçiliyimizi, dövlət rəmzimizi əks etdirən tabloların işlənməsi ona xüsusi zövq verir. Yəni, o səmtə daha çox marağı var. Müşkən rəsm ilə çoxdan məşğulsa? Bəli, kim yox, onu məşğul. Gələcəkdə rəssam olmaq istəyirsən? Deməli, uzaq gedən planlarım var.
Elədir. Sərgilərdə iştirak edirsən? Bəli, iştirak edirəm. Diplomların yəqin ki var. Bəli, var. Çox sağ ol Müşkan, sənə uğurlar. Müşkan İbrahimov, elədir. Bəli. Sağ ol.